Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov Şamaxıda zəlzələnin baş verdiyi əraziyə baxış keçirib. Nazir Prezident İlham Əliyevin tapşırığı ilə səhər tezdən Şamaxıya gəldiyini bildirib. Zəlzələ ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin 112 çağrı mərkəzinə 4 rayon üzrə 73 müraciət daxil olub. Rayon icra hakimiyyətində yaradılan komissiya isə dəymiş zərərin müəyyənləşdirilməsinə başlayıb. Ümumiyyətlə, bu dərəcədə olan zəlzələdə bu cürə yəni fəsadların cüzi olması təbii ki çox yaxşı bir şeydir. Nə mənada ki itki olmamışdır. Böyük uçqun evlərdə heç birində evlərin uçması halı baş verməmişdi. İçəridən və ya çöldən divarların uçması halları baş vermişdi ki və bunlar da ölkə başçısının tapşırığı ilə bizim komissiyalar rayon icra hakimiyyətinin Fövqəladə Hallar Komissiyasından birgə işləyəcəklər. Tək burada deyil, İsmaili, Ağsu rayonlarında da işləyəcəklər. Və o nəticədən asılı olaraq ondan sonra qərar veriləcək. Bundan əlavə bildirmək istəyirəm ki, Heydər Əliyev Fondunun prezidenti hürmətli xanım, Mehriban xanım da yenə səhər-səhər göstəriş vermişdir. Fondun əməkdaşları, yəni fondun o könüllüləri də bu işdə iştirak edəcəklər. Rayon icra hakimiyyətinin başçısına və əməkdaşlarına da mən öz nazirliyimiz adından təşəkkür edirəm ki, onlar operativ işləyərək cəmaatı həm sakitləşdirməyə, həm yerləşdirməyə, bu lazım olan adamları yerləşdirməyə şərait yaratmışlar. Bu qəzalı evdir. Mənə verilən məlumata görə indiyə qədər bir neçə belə qəzalı evlər var, hansı ki uçmaq təhlükəsi daha böyükdür. Onlar qəzalı evlər kimi bunlara yəqin ki dövlət tərəfindən bəli, köməkliklər olacaq. Yəqin ki təmir bərpa işləri olan evlər də var. Biz bayaq bir kəndə getdik, o kənddə də bir binanın bir divarı uçmuşdu. Orada da yəqin ki təmir bərpa işləri aparılacaq. Biz bayaq epicentr olan kəndə də yeniş elədik vertolyotla. Yəni orada da belə bir ciddi heç bir şey yoxdur.